Uzun fasileden sonra Nazirlər Kabineti yanında operativ qərargahın qərarı ilə 2021-ci il fevralın 1-dən ümumtəhsil məktəblərdə ənənəvi tədrisin nisbətən bərpa olunması cəmiyyətdə müəyyən suallar doğurdu. Ənənəvi tədris prosesi paytaxtı və digər şəhərləri deyil, nəyə görə məhz regionları əhatə edir? Məsələyə münasibət bildirən təhsil eksperti Elçin Əfəndi bildirdi ki, Bakı, Sumqayıt və Gəncə şəhərlərində dərslərin yalnız həftədə 2-3 dəfə olmaqla ənənəvi, növbəti günlərdə isə distant formada keçirilməsinin səbəbləri var. Bu qərarın verilməsində başlıca məsələ ondan ibarətdir ki, adı çəkilən hansı ki iri şəhərlərimiz ki var, burada təhsil alanların demək olar ki, yarı faizinin məskunlaşmasıdır. Məsələn, ölkə üzrə biz ümumi götürsək, təxminən 1 milyon 500 minə yaxın təhsil alan var və bunların hər birinin, yəni ənənəvi formada təhsildən yararlanması əlbəttə sıxlığın olması gətirib çıxarır. Statistikaya biz nəzər salsaq, təxminən 1 milyon 500 mindən çox təhsil alanın təxminən yarı faizdən çoxu məhz Bakı, Sumqayıt və Gəncə kimi şəhərlərin əhalisini əhatə edir. Onun üçün də yəni belə bir qərarın alınmasında dediyim kimi başlıca məsələ ondan ibarətdir ki, burada sıxlığın qarşısı alınsın. Təhsil alanlar deyil, təhsil verənlərdə də sıxlıq müşahidə olunur. Yenə də iri şəhərlərdə 45-50% civarında sırf Bakı şəhəri, Sumqayıt və Gəncə şəhəri əhalisində sırf təhsil verənləri çoxluq təşkil etdiyini müşahidə edirik. Yəni təxminən təkcə Bakı şəhərində 30 minə yaxın təhsil verən var. Yəni bunların hər birinin hər gün ənənəvi qaydada dərsə gedib gəlməsi müəyyən sıxıntılar yarada bilər. Ölkədə fəaliyyət göstərən Oxford, Bakı Avropa, Bakı Fransız və digər özəl məktəblərə gəlincə, ekspert bildirdi ki, onlar Təhsil Nazirliyinin tabiçiliyində olmadığı üçün izolyasiya qaydalarına əməl etmək şərti ilə ənənəvi təhsilə keçə bilərlər. Yəni təcrübədə var ki, bu cür təhsil müəssisələri özləri müstəqil qərar verə bilərlər.